Qardaş soruşur ki, hər hansısa bir şəxsin doğum gününə və ya ad gününə getmək olar mı? Qardaşlar, hər dəfə ə, suallara cavab verdiyimiz zaman, məsələləri aydınatmaq istədiyimiz zaman qardaşlara dediyimiz sözlərdən və məsəllələrdən ən başlanjacısı və ən birincisi bu olurdu ki, biz Allah əzze vəcəlləyə qul olaraq dünyaya gəlmişik. Allahu Teala bizlərə şəriət endirmiş. Hansı şəkildə yaşayacağıq, hansı şəkildə yaşamayacağıq onu bizə öyrədib. Və həmçinin o şəkildə getməyimiz üçün bizə kitab endirib və Rasulunun şəriətini bizim üçün qoyub. Və Məhəmməd sallallahu əleyhi və səlləm bu dini, bu şəriəti içərisində heç bir naqislik olmadan heç bir nöqsan bulunmadan tamı tamına və tam bir şəkildə bizə çatdırım qardaşlar. Kitab və sünnədən olan denillərin dəlalət etdiyi kitab və sünnədən olan denillərə görə məvlud keçirtmək və hər hansısa bir kəsin doğum gününə getmək və onu bayram etmək dində olmayan heç bir əsla dayanmayan yeni çıxardılmış bidətlərdəndir qardaşlar. Hansı ki bu mutahhar şəriətə yeni xoxulmuş və ondan olmayan şeylərdən də hansı ki bu təmiz şəriətə artırılıb. Həmin alt gününü, doğum gününü keçirdən kim olursa olsun onun dəvətinə icabət eləməy olmaz qardaşlar. Çünki bu şeyi insan etməklə həmin kəsin əldə bu bidəti düzləndirmiş kimi olursan, onu təsdiq etmiş kimi olursan və ona bu şeydə şərik olursan. Və həmçinin sənin o dəvətə icabət etməndə və elə bir yerlərə getməndə həmin şəxsin daha da cürrətli olması var. Allahın dinindən olmayan bir şeyləri etməkdə, bidət olan bir şeylərə getməkdə, o yolu tutmaqda sən onu sanki cəsarətləndirirsən və yandandan və qıraxdan görənlər də Allahın dinini bilən bir kəsin namaz qılan, təvhid ehlindən olan bir kəsin belə bir bidət məclislərə getdiyini gördüyü zaman o da bu şeyin zəzəli olduğunu zənn edir. Vaçin qardaşlarimiz bizə Allahın şəriətdən etdiklərinə tabe oluruq. Allahın bizim üçün qanun olaraq qoyduqlarına tabe olur. Ondan qeyrə qanunlar hansı ki insanlar tərəfindən qoyulub, istər bu bidətlər olsun, istər ə, digər Allahın dinindən olməşəllər olsun, biz o qanunları, o bidətləri yerinə yetirmir və onlardan uzaq dururuq qardaşlar. Allah əzze vəcəllə buyurur ki: "Əm lehum şuraka" Şər'u ləhum minəddin məlumiyyətən bihəllə? Yoxsa onların Allahın dində izin vermədiyi şeyləri onlar üçün şəriət qanunu edə bilən şərişləri, şərişləri mi var? Yoxsa onların Allahın dinində izin vermədiyi şeyləri Allah əzə vəcəllənin öz şəriətində insanların ağ gününü, doğum gününü, məvludunu çeşidməsinə izin vermədiyi şeylərdən? Allah عزوجل soruşur, o şeyləri onlar üçün şəriət qanunu edə bilən şəriklərimi var. Şura surəsinin 21-ci ayəsi. Həmçinin qardaşlarım, Məhəmməd sallallahu əleyhi və səlləmə Allah عزوجل-lə şəriət tənlərim. Onu da əmr olunub və onun seymasında mislində bizlərə də əmr olunub həmin şəriətin üzərində getmək. Allah azza al ve celle muruşu kardeşlər, fun mecaalnake ala şəriətin min el-amr. Fettebiha və la tetbi ehva'el-lezina la ya'lemun. Allah azza ve celle ecasiye 38-ci ayəsində: Muruşu, sonra sənə də dində şəriət yolu göstərdik. Sən ona tabe ol və haqqı bilməyənlərin istəklərinə tabe olma. Və bu şəriətdən qardaşım, sən əgər bilirsənsə ki, bu şey Allahın dinindən deyil. Bu şey Allahın dinində bidətdir və həmin mənzilə bidət və münqər mənziləsidir. Muhdisli dində olmayan sonradan dinə salınmışdır. O zaman haqqı bilməyənlərin istəklərinə tabe olma. Haqqı bilməyənlərin istəklərinə tabe olma. Və həmçinin qardaşlar sözümüzün əvvəlində və sualın əvvəlində dediyimiz kimi bizə vacib olan Allah əzza və cəllədən bizə enmiş olana tabe olmaqdır. Hər hansısa bir kəslərin istək və arzularına deyil, Allahın dinini bilməyənlərin etdiklərinə, qoyduqlarına, insanların e, söylədiklərinin deyil, Allah əzza və cəllənin nazil etmişinə, etdiyinə tabe olmaqdır. Allahüzzə vəcəlləni al-Ərəf surəsinin 3-cü ayəsində buyurur ki: İttəbiu mə unzila əleykum min rabbikum və la tətəbiu min dūnihi awliyā. Qalilaməntəzəkrūn. Rəbbinizdən sizə nazil edilənə tabe olun. Bax budur qardaşım. Sənin üzər və vacib olan, bütün müsəlmanlara vacib olan, bütün var olanlara, Allah'a qul olanlara, ona təslim olanlara vacib olan budur. Rəbbinizdən sizə nazil olana nazil edilənlərə tabe olun. Onu qoyub başqa dostlara uymayın. Subhanallah. Onu qoyub başqa dostlara uymayın. Siz necə də az öyüd, nəsihət dinləyirsiniz. Allahu akbar. Həmçinin qardaşlar, Məhəmməd sallallahu alayhi və sallamdan nəsə-nəsə səhih hədislər varid olmuşdur ki, kim üzərində bizim əmrimiz olmayan bir işi edərsə, ondan qəbul olunmaz və o radd olunur. Buxari və Müslim rahimehullah rivayet etmişdir qardaşlar. Allahım dinində ondan olmayan hər bir yenilik bidətdir qardaşlar. Məhəmməd sallallahu əleyhi və səlləm buyurur ki, sözlərin ən gözəli hadislərin ən gözəli Allahın kitabıdır. Yolların ən doğrusu Məhəmməd sallallahu əleyhi və səlləmin yoludur. İşlərin ən şərliisi yeni çıxanlarıdır. Dində olmayıb yeni çıxanlarıdır. Və hər bir yeni çıxan bidətdir və hər bir bidət də azğınlıqdır zəlalətdir. Bu mənada hədislər çoxdur, qardaşlar. Bu mənada hədislər çoxdur. Və həmin qardaşlarım, insanın bu mövludu, ad gününü istər kim olursa olsun, kim olursa olsun, bu ad gününün keçirilməsi bidət olan, münqər olan bidətlərdəndir. Hansı ki, şəriətdə onun əsli yoxdur, qardaşlar. Və bununla yanaşı, bu bizim millətdən İslam millətindən olmayanlara bənzəməkdir. Yahudi və xristianlara bənzəməkdir, hansı ki, onlar bunu edir və bu doğum günlərini, ad günlərini qeyd edirlər. Bu onlara bənzəməkdir. Məhəmməd sallallahu əleyhi və səlləm bir çox hədislərində qardaşlar, onlara bənzəməkdən, onların qoyduqları yollara, sünnələrə tabe olmaqdan bizi çəkindirir. Onların yolundan uzaq durmağımızı söyləyir. Hansı ki biz bütün namazlarımızda oxuduğumuz zaman ehdin as-sıratal müstaqim bizi doğru yola yönəlt sıratal lazina amta aleyhim. O yol ki hansı ki o nimət verdiyin kəslərin yoludur. Və hansı yoldan Allahı sağlarsan hayrul mahdu bi aleyhim. vəl-dallin. Kəzəbə düşüncələr olmuşların və həmçinin azğınlıqda azmış olanların yoluna değin yaramı. Hər namazında elədiyin doğradı və sən bu mövludu keçirməklə və bundan başqa şeyləri də ona aid etməlisən. Sadəcə sual mövluddan və ad gününə getmək və keçirməklə olduğu üçün bunun üzərində məsələni və söhbəti qururam. Bu hər gün Allah'a sığındığın kəslərin yoluna tabe olmaqdır, qardaşlar. Və Məhəmməd sallallahu alayhi və səlləm də səni bundan çəkindirib. Və bunu edənlər var, qardaşlar. Və onun çünündə Məhəmməd sallallahu alayhi və sallam deyir ki, siz sizdən əvvəlkilərin sünnətinə qarış-qarış tabe olacaqsınız. Əgər onlar kərtənkələnin yuvasına daxil olsa belə, siz də onlara tabe olub ora gələcəksiniz. Sahabələrdən soruşur ki, bizdən əvvəlkilər kimdir ya Rasulullah? Yahudi və Nasranilər mi? Məhəmməd sallallahu səlləm deyir ki, onlar olmayıb da kim olacaq? Yəni bəli, onlar. Buxari və Müslim Allah onların hər ikisinə rəhmət etsin, rivayət etmişlər. Və həmçinin qardaşlar, bu işdə bizim millətdən olmayan, İslamdan olmayan, müsəlmanlardan olmayanlara bənzəmək var. Məhəmməd sallallahu alayhi və sallam buyurur ki: "Men teşabbəha bi qawmin, fə huwa minhum." Kim bir qəvmə özünü bənzədərsə, özünü ona oxşadarsa, o da onlardandır. O da onlardandır. Allah həzərcə həjəmlə bizləri bizdən qeyri-millətlərə Xoşdur bir tərəfə bənzəməkdən qorusun. Bizə doğru yol üzərində etsin. Onun Rasulunun sünnəsinə tabe olub ondan qeyrəllərinin yollarını və sünnələrini tərk edənlərdən isin Allah höcəllə bizləri. Allah daha gözəlmə.